Kollegalar, değerli dostlar, talebeler. Gıda borusunun şişlerinin cerrahi müalicesi bugün çok aktual bir problemlerden biridir ve son iller bu sahada elde olunan en büyük uğurlar minimal invaziv texnologiyaların tətbiqine bağlıdır. Artık uzun müddətdir torakolaparoskopik üsuluyla ezofagektomi əməliyyatları artık kızıl standartlara çevrilməkdədir. Ve biz de artık çok sevindirici haldır ki, Azerbaycan'da uzun illerdir, 10 ile yakın bir zamandır ki, artık Azerbaycan'da biz qida borusu şişleri zamanı torakolaparoskopik ezofagektomi əməliyyatlarını tətbiq edirik ve dünyada bu sahədə yeterince təcrübəsi olan mərkəzlərdən, komandalardan biriyik. Bugün de size qida borusunun distal 3'te 1'inin törəməsinə görə, xərçənginə görə icra edəcəyimiz əməliyyatı canlı yayında kollegalarımızla paylaşmaq istəyirik. Biz bu cərrahiyyəyə başlayanda 3 mərhələli torakolaparoskopik ezofagektomi edirdik. Əvvəl torakoskopik üsulla qida borusu mobilizasiya olunur. Sonra laparoskopik mədə borusu hazırlanır və yenidən torakoskopik qayıdıb anastomoz formalaşdırılması intratorakal mərhələsini icra edirdik. Amma artıq son 10 xəstədən artıqdır ki, biz dünyanın bəzi mərkəzlərində olduğu kimi 2 mərhələli ezofagektomiyə keçmişik. Başlayan kimi laparoskopik mədə borusu hazırlanır və ondan sonra prom vəziyyətində torakoskopik eyni zamanda qida borusu mobilizasiya olunur, törəmə xaric edilir və yerində də qida borusu ilə mədə borusu arasında anastomoz formalaşdırılır. Anastomozun texnikası, disseksiyanın prinsipləri, onkoloji prinsiplər, bütün bunlar haqqında əməliyyatın gedişində sizinlə paylaşacağıq. Bugünkü xəstəmizin çox maraqlı nüanslarından biri mədə və qaraciyərin arterial qanlanmasının bəzi özəlliyidir. Bilirsiniz ki, bu mədə borusu hazırlanan zaman mədəyə gələn 3 arteriya kəsilir. Yalnız mədə gastroepiploika dextranın üzərində saxlanılır. Əsasən də arteriya gastrika sinistranın kəsilməsi burada çox böyük əhəmiyyət kəsb edir və bugünkü xəstəmizdə də həmin məqamın əhəmiyyətini şərtləndirən bir nüans var. Xəstədə sol hepatik arteriya, hansı ki normal insan populyasiyasının 25-30%-ində belə rast gəlinir. Sol hepatik arteriya truncus celiacusdan ayrıca arteriya gastrika sinistra ilə birgə ayrılır. Sizə indi onu videoda da nümayiş etdiririk. Burada gördüyünüz kimi də görürsünüz, truncus celiacusdan arteriya hepatika sinistra ayrılır və bir qədər sonra arteriya gastrika sinistra ondan ayrılır. Ona görə onun qorunması bu xəstənin yəni taleyi üçün deyərdim çox böyük əhəmiyyət kəsb edir. Ona görə bu da radioloji bir əməliyyat öncəsi dəyərləndirmənin, cərrahın özü tərəfindən dəyərləndirilməsinin çox böyük əhəmiyyəti var. Bugün sizi saat 15:30-da mənim YouTube kanalımda Professor Qurbanxan Müslümov YouTube kanalımızda sizi canlı yayımda izləyirik. Qalan müzakirələri yerində sizinlə bərabər aparacaq. Çox sağ olun. Aortanın bir kiçik anevrizmatik genişlənməsi var. Torakal aortanın abdominal aortaya keçdiyi yerdə. Ondan dərhal distalda aortadan iki böyük şaxa ayrılır. Baxın, aşağı şaxa arteria mezenterica superiordur. Yuxarı isə hər üç arteriyanın ayrıldığı ümumi bir truncus deyək. Buradan yuxarıya gedən baxın arteria gastrica sinistra ayrılır. Amma bu əslində arteria gastrica sinistra yox. Bu arteria hepatica sinistradır. Və ondan kiçik bir aşağıda baxın burada arteria gastrica sinistra ayrılır. Arteriyanın özü isə qaraciyərin qapısına qədər davam edir. Və sonra aşağıdan bu ümumi hepatik arteriya, amma bu nümunədə sağ hepatik arteriya
və burada gastrodenal arteriya ayrıldıqdan sonra sağ hepatik arteriya qaraciyərə doğru gedir və lap öndə bir üçüncü ayrılan lienal şaxa, arteria lienalis, yenə də həmin o truncus dediyimiz şaxadan ayrılır. Ona görə bu anatomiyanı bilməmiz çox vacibdir. Çünki mədə tamamilə damarlardan mobil ayrılacaq və bu zaman sol hepatik arteriyanın qorunması çox vacibdir.